gəlib. Qış gəlib. Hər tərəf ağappaq qardı. Ağ donunu geyib dərə, çöl hər yan. Ağarıb ağaclar, ağarıb yollar. Sanki qocalıbdı hər tərəf qardan. Qış gəlib. Gizlənmiş günəş səmada. Qışlar da görünmür pıçıldaşmada. Çoxdan köç ediblər, çoxdan gediblər. İsti ölkələri məskən ediblər. Qış gəlib, küləklər gətirib gəlib. Qış gəlib, yağışa bürünüb gəlib. Qış gəlib, qış gəlib dün mahqarıyla. Torpağın yorğanın götürüb gəlib. Artıq hər tərəf qar, hər tərəf dümağ. Ağ günlər gətirib qış sovqatında. Ağ yuxuya gedib çəmən, meşə, dağ. Ağ günlərin görür bahar çağında. Firdövsi Səfərov.